Rəifa ana, indi də sizinlə biraz danışmaq istəyirəm şahidimizin haqqında. İlk olaraq sizə minnətdarlığımı bildirirəm ki, belə bir övlad dünyaya gətirmisiniz. Belə bir övlad tərbiyə eləmisiniz. Həyat yoldaşınızla birlikdə indi nə ilə təkçəsizin, ailəniz təkçəsizin, kəndiniz, mahmudı var, yox. Bütün Azərbaycan fəxr edir. Belə bir igidən anasınız. Danışmaq çətin olsa da, Bir az istərdim ki, bir ana kimi Nayibun uşaqlığından biraz danışasınız. Pindərlərdən doğuş. Oğlum hər kəs çox istəyirdi. Özü hər kəs özünün şeirini yazdı. Həm uşaqlığı, həm böyüklüyü. Hər zaman dedim, özünü qoru. Nə olursa Həmd sözünü qorusun. Deranın tarxını nə olar? Gülə-gül hər kəs yox olsa. Adətən oğlan uşaqları atasından, babasından bəzi sözləri gizlətcələrdən, analarından açıq oldular. Öz ürəklərində belindən. Hər şey mənim gizlətdim. Mən heç nə bilmirdim. Öləndən sonra hər şeyi eşitdim. Mənə dillər sən oğlum bu vəzifədə bilmirdim mən. Öz zəngə gəldim ona məhərrəbə oldu. Dedim, oğlum, sənə görə. Dedim, nə rahat olmur. Qiriyət yol vermir. Qiriyət yol vermir dedim. Arxaya qayıdaq. Mənə axlatım, sən ağlama, zarafatdır. Həmişə şirin sözlə bizi yola salardı. Şirin sözünü yola salardı hər kəs. iki gündən sonra oğlumun xəbəri gələcək. Şahidimiz nişanlı idi Səfət mirasın. Hətta ha, nişanlanmışdı zamanı. Bir il qabaq. Hər kəs onun toyunu gözləyirdi. Şərqdən böyük toyum arası Kim işinden birisi soruşan da her bir sirri evde olur. Deme olmaz diye. Size ne lazımdı? Özünden danış. Her kalan da altıncı gün eve geldi. Bazar. Onu yola